Super. Əla. Eşitdin. Necə olur axı? Maşallah. Bu necə olur axı? Ama necə olur? Evdə eşitmir doktor. Amma olur. Müraciət edən pasiyentimiz, yəni qulaqda olan səslə, küylə müraciət edib eşitməməzliyinə və simpatik metodlarını əlbəttə ki, müayinə edəcəm, yoxlayacağam. Öncə mən deyəcəm necə eləyəcəksiniz. Xanıma baxacaqsınız. Xanım sizə sual versin, gözünüzü bağlamadan. Buyurun xanım. Ayın neçəsindən sizdə qaynaq oldu? Ayın neçəsinə Neçəsindən tətildəsin? başladı? Tətildəsin. Ayın neçəsindən müalicə başlayacaq? Yox, istirahət günü işdə Hə, nə vaxtı? istirahət günü nə vaxtda? Neçə gün olacaq? 4-5 gündür. Hətta beyin gözləri açıqdır, belə də eşitməkdə çətinlik çəkir. Sual verin. Həkim belvə toxunanda ağrı hiss elədin? Həkim belvə toxunanda ağrı sıradım. Yenidən başqa sual verin. Qulaqlarını tutanda eşidə bilirsən? Qulaqları birətçəndə işləmirsən yaxşı. Eşitdiniz? Eşitdim. Atdı eşitməniz. Hə, Səsimi yaxşı eşidirsən? səsimi eşidirəm, hə. Mənim səsimi. Hə, sana səsi eşidirəm. Nə deyirəm başa düşürsən? Nə deyirsən, onu başa düşürəm. Super. Əla. Eşitdin. Necə olur axı? Maşallah. Bu necə olur axı? Ama necə olur? Evdə eşitmir. Evdə eşitmir. Evdə var eşidə. Bəkdən danışır. Əminsiz? Bəli. Görürsüz. O eşidəcəksiniz. Birinci, mən aparat deyil axı, dedik salacaq. Eləməyin. Gördünüz də, fakt mən sual vermirəm ki. Hə. Yoldaşın sual verir, eləmi? Təsdiqləyə bilirsən qızım. Belə bir metodika var. Evdə belə danışır. Belə bir elm var. Biz desək, ola bilərdi. Mən bunu düşündüm ki, mən desəm səsim fərqlidir. Amma siz hər gün bir yerdəsiz. Siz bilirsiniz hansı tonda yoldaşın eşidir, hansı tonda yox. Yenə də əminsinizmi? Əminəm, çünki evdə bu səsini qəti eşitmir. Gəlir mən bəkdən danışım, qışqıra Yerdə 5 dəfə qışqırır bir dənə. Uşaqlar da pa. Ondan Bəkdən sonra verir, ondan sonra eşidir. Hə, indi papa eşidəcək bu səsini. Papa eşidir.